BMT'nin baş katibi Antonio Guterres cuma axşamı günü 2024-cü ildən nələri gözlədiyini dilə gətirib və qlobal miqyasda etimadı bərpa etmək üçün birliyə çağırıb. RTV təşkilatın rəsmi saytına istinadla xəbər verir ki, baş katib deyib, 2023-cü il yaddaşlarda böyük istirablar, zorakılıq və iqlim xaosu ilə qalacaq. Bəşəriyyət ağrılar içindədir, planetimiz təhlükədədir. 2023-cü il rekord səviyyədə ən isti il oldu. İnsanlar artan yoxsulluq və aclıqdan əziyyət çəkir deyən Guterres, müharibələrin sayının və zorakılıq hallarının artdığını, gələcəyə inamın azaldığını əlavə edib. O, vurğulayıb, 2024-cü il etimadın və ümidin bərpası ilə olmalıdır. Biz iqlim fəaliyyətində ortaq həllər üçün fikir ayrılıqlarının öhdəsindən gəlməliyik. İqtisadi fürsətlərdən istifadə etmək və daha ədalətli olmaq, hamı üçün təminat verən qlobal maliyyə sistemini yaratmaq əsas vəzifədir. Sizə xoşbəxt və dinc bir yeni il arzulayıram, deyə o əlavə edib.